Hər gün test edirik, 19-cu gün. Eyni əsrdə baş vermişdi. Drakon qanunları və Manna dövləti süqutu yox. Yunan-İran müharibəsinin başa çatması, Midiya Skit ağalığına son qoyulması yox. Solon islahatları Misir, ikinci Kamizin Misiri tutması doğrudur. Burada C bəndini götürəcəyik. Periklin həyata keçirilən tədbirlərə aid deyil. Periklin dövründə həyata keçirilən tədbirlərə aid deyil. Demək, Afina zaten burada bu iki dəfə borca görə kölə edilmiş qadağan bu Solon dövrü islahatlar dövründə artıq baş vermişdi. Yəni Periklin dövrünə hələ aid deyil. Və Manna dövləti mövcudluğu dövründə baş vermişdir. Burada Roma, Assuriya ordusu məğlub, Drakon qanunları 3, 4, 5 D bəndini götürəcəyik.